Salam, axşamınız xeyir olsun, hörmətli izləyicilər. Sentyabr ayının 24-də canlı yayınımız yaxşı alınmadı. Ayhanla gəldi yarısından Marsın yanına. Aparaq üstə həyətimizdə biraz gəzdirək. Aris Ayhanı görən kimi istəyir. Gəlsin ona oynasın, ged aç. Geyindin sapoğu. Aris'in eğitimçisi Ayhan Səfərov. Sağ ol, Üzeyir də gəldi. Birini aç ver Üzeyirə, birini də sən apar. Ancaq buraxma. Buraxarsan qaçar zincir vurar. Maşının qapısını zadı nəzər. Heç buraxma. Sən get yuxarı. Qoy fırlansın sənin ətrafında. Gəl yuxarı. Səbəz axtarım, mənə tərəf gətirmə. Üzeyir, mənə tərəf gətirmə. Mənə yıxmışdı. Bir dənə cəviz tap ver yesin. Qoyma, mənə tərəf qoyma. Kameram əlimdən salır. Cəvizi verdin. Düşdükcə çənəsi ilə sındırıb yeyir o. Zincirdən çıxıb deyə. Yavaş yavaş get yuxarı. İtlər qüvvətlənib. Yayda biraz arıqlamışdılar. Yemlərini artırmışıq. Soyuqlar düşənə qədər əmələ gəlsinlər. Qışda çöldə qalacaqlar. Zincirindən az, boynundakı xaltanı da buraxma, yavaş yavaş gələcək. Hər sürü cəvizi yemirik, saf cəviz verməyiz. Bir tanəsi mən verəcəm, yəqin sənin əlindən yemir, bax yanımda var, götürmürüm. Aris, bax indi, bax, səsinə bax. Söndürür, atır yeri bir deyin. Ləfəsin qabığından ayırıb, ləfəsin yiyəcək. Aris belə yiyəndən sonra indi gör donuzlar necə sındırır zəvizi. Şişmiş kimi yiyərlər. Ayhan atsa bilmədi. Uzaqdan baxanda kəndimizdə payızın gəlişi hiss olunmur, ancaq ağaçların dibinə baxanda hiss olunur ki, payız artıq gəlir. Nə qədər hava isti olsa da yay bir də geri qayıtmayacaq. Ağaçların dibi quru xəzəllərlə dolur. Üzeyir, adəsi bağlı ora getdi, köməkdə Ayhan. Bir nəfər saxlasın, o bir də xurşokunu ayırsın. Sivdən. Heç hürüb eləmirlər ya bugün. Üçdədən bir nəfər geçsəydi hürər. Ares bir canavardır. Ancaq şiş qazanı vardı. Saxlamaq olur. Qüvvəti də artır, yoxsa özün elə eləyirsən? Bayaq ki, yemədik, sındırdat deyir. O sürüymüş. Onu heç yeməyəcək. Küçədən yenə inəklərə qısqırt bir sürsün. Ayhan, nə oldu? Bir it aça bilmədi. Qorxursan ki, əlindən çıxıb qaçar. Xaltasından yapır. Səh qarmağın yanına. İstəyirsən gəlim kömək eləyim sən. Yapış gəlim mən açım. Buraxma mənə tərəf.
Buraxma. Qəti buraxma. Tuta biləsən. Sən xaltasını tut, mən də zincirindən gedək yuxarı. Getdik. Mənə tərəf buraxma. Telefonumu salacaq, qoyma. Çıx yuxarı. Yoxuşu çox rahat çıxartdı məni. Çıxa bilməyəcəkdim, al. Şimdi təkin aşkar bir yerə qoyun oynasınlar. Çoxdan da resimdən Mars videomuz yoxdur. Yüz faiz bu itlər suzdur. Ayhan son zamanlar yaxşı qulluq eləmir itləri. Deyir elə yal yer, yalın tərkibində də su var. Bilmiş ki, yem ayrı, su ayrı. Ayhan aparın açın, biraz su içsinlər. Gətirin. Mars səni yalancı çıxartmamaq üçün su içmir. Sudan imtina elədi. İçmirsə eybi yox, israr eləmə. Təklif var, ancaq israr yoxdur. Mars sıska, çəlimsiz görsənsə də o da qüvvətlidir. Zəhddir, birdən tək olan irəli sısırır. Üzeyir ancaq güclüdür. Buraxma, buraxma. Çək bənə, arayın. Zincirdərlər yaxşı oynamırlar. Geçen kışta asırdık, sanatlarla oynuyordular. Getirme, getirme. Olmaz. Kim arasından güləşə bilər? Güləş. Hələ Marsı yıx görək. Səni ciddiyə almır ona görə, yoxsa imkan verərsən onu yıxasan. Nə oldu bu indi, iç güləşi? Üzərsən də gəresi yıx. Ayhan, bəlkə bitlənirlər bunlar. Bax ki, birələr var üstündə, dərmanlamaq lazımdır. Sabah ilk işimiz dərmanlamaq. Qoy baxın görüm. Saxlan. Ay, sən də belə elə saxla bax. Saxla. Yaxşı oynaya bilmirlər, uzaq məsafə aparmaq lazımdır, qış qolları açılsın. Qısqırdın görək, hürəcəklər. Qoyma, qoyma. Ayhan, bu zəvzin qabığı nazikdir. Bir dənəsini tapıb ver, Mars da yesin. Hara getdi? Saxlaya bilmirlər uşaqlar. Zəviz ver Marsa.
Burada bir zəviz var, onu atayız. O da zəvizə bu. Mars, mars. O sürükdür, onu yemir. Orada bir dənə sapı var, bax. Cazallı. Cazalın atı var. Yox, dedi. At yes. Mən də arası verim deyək. Hər gün bəlkə yarım kilo zəviz yeyirlər. Sabah zəvizləri özümüz yığmalıyıq. Nədən cazallı yemir? Arası da yemir. Yox. Mars qabıqlarını da yeri, vəhşidir. Sağ olun, hörmətli izləyicilər. Videomuzu yekunlaşdıraq. Bu dəqiqədən artıq oldu. Ultra HD-ni yükləmək biraz çətin olacaq. Bugün Wi-Fi-mızın da vaxtı geçib. Onu da aktivləşdirməliyik. Salamat qalın. Növbəti videoda Ayhan desin, nə vaxt görüşürük. Görüşərik. Üzeyir də desin. Sağ olun.